Şəkinin Cəyirli kənd orta məktəbinin şagirdləri yeni tədris ilinə yeni məktəbdə start verib. 1990-cı ildə inşa olunmuş 16 sinif otağından ibarət bina istifadəyə yararsız vəziyyətə düşdüyündən əvəzində yeni və daha müasir məktəb binası tikilərək istifadəyə verilib. Məktəbin açılışına Heydər Əliyev Fondunun, Şəki Şəhər İcra Hakimiyyətinin təhsil şöbəsinin rəsmiləri də qatılıb. Heydər Əliyev Fondu tərəfindən Şəkinin Cəyirli kəndində tikilən 432 şagird yerli yeni məktəb şagirdlərin istifadəsinə verilib. Açılış tədbirinin ardınca iştirakçılar məktəblə yaxından tanış olublar. Bildirilib ki, məktəbin ümumi ərazisi 3 hektar təşkil edir. 2 mərtəbəli 4 korpusdan ibarət bina mövcud tikinti norma və qaydalarına uyğun 9 ballıq zəlzələyə davamlı inşa edilib. Binada 20 sinif otağı, fizika, kimya, biologiya laboratoriyaları, informatika, hərbi təlim, tibb və əmək təlimi otaqları, qarderob, kitabxana, yeməkxana, akt zalı, idman zalı və açıq idman meydançası var. Məktəb zəruri mebel və avadanlıqlarla, fən kabinetləri və laboratoriyalar əyani vəsaitlərlə tam təchiz edilib. Fonddan baxış keçirildi və Cəyirli kənd tam orta məktəbinin yeni binasının tikilişinə sərəncam verildi. Mən öz adımdan və Cəyirli əhalisi adından Heydər Əliyev Fondunun rəhbərliyinə təşəkkürümü bildirirəm və bu gələcəkdə də onların bu titirdiyi məktəbdə yaxşı şagirdlərin, tələbələrin yetişdirilməsi üçün əlimizdən gələni edəcək. Məktəbin binası daimi isti və soyuq su, elektrik və istilik sistemləri ilə təmin edilib. Binanın daxilində və ərazidə video müşahidə kameraları qurulub. Ərazidə yanğın su anbarı inşa edilib. Binada yanğın təhlükəsizlik sistemləri və təxliyə piləkənləri quraşdırılıb. Məktəbin həyət yanı ərazisində abadlıq və yaşıllaşdırma işləri aparılıb, müasir işıqlandırma sistemləri quraşdırılıb.